bu dəfə düz bazarda batil inanclardan danışacağıq. Birinci 12 dənə bürc yoxdur. Psixoloq və astroloq qarşı durması. Gözünüzün içinə qədər yalan deyirsiniz. Bir dənə elmi kitab astrologiyada da oxumuyor. Gətirin bura, göstərin də insanlara. Siz mənim indi imtihan alırsınız. İttiham. Çox tərbiyəsiz insandır bu insan. Şarlatanlıq eləyirsiniz. Anlaşılmazlıq. Nə eləmisiniz? Nə istəyirsiniz? Görürsünüz, mən belə. Nə eləmisiniz? Nə istəyirsiniz elə? Ən böyük yalan sizsiniz. Məşhurların batil inancları. Mənim aləmimdə ulduz falan boş şeydir. Keçdi, vedrə keçdirəm, elə şey inan. Səndə xəstəliklər ortaya çıxacaq, məni gəlib taparsan. Tək səbir gəlsin, mən gedirəm sənə harasa, şu, alınmır. Samoliyyotda birdən bilet yazırlar, 20-13 yazanda mən həmin yeri dəyişdirəm. Proqram qutarandan sonra gəldim, yastına getdi sonra. Bütün bunlar Rövşanə Qəsəf qızının təqdimatında, düz bazarda.